Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi Mürsəl İbrahimov 12 sentyabr 2023-cü il tarixdə xidmətin Naxçıvan Muxtar Respublikası üzrə baş idarəsinin inzibati binasında vətəndaşları qəbul edib. Qəbuldan əvvəl ümummilli lider Heydər Əliyevin abidəsi ziyarət edilərək önünə gül dəstəsi qoyulub, əziz xatirəsi ehtiramla yad edilib. Həmçinin Heydər Əliyev muzeyinə baş çəkilərək ümummilli liderin həyat və fəaliyyətinə aid foto şəkil və eksponatlarla tanış olunub. Daha sonra Şəhidlər Xiyabanı ziyarət edilib, Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsi anılıb. Qəbulda Naxçıvan şəhərindən Babək, Culfa, Kəngərli, Ordubad, Sədərək, Şahbuz və Şərur rayonlarından olan 48 vətəndaşın müraciəti dinlənilib. Vətəndaşlar dövlət xidmətində həqiqi hərbi xidmətə və ya işə qəbul, həqiqi hərbi xidmətə bərpa olunma, vətən müharibəsində iştiraka görə təltif olunma, müharibə veteranı adı və vəsiqəsinin verilməsi, övladlarının gələcək müddətli həqiqi hərbi xidmət yerinin müəyyənləşdirilməsi və s. məsələlərlə bağlı müraciət ediblər. Mürsəl İbrahimov qəbul zamanı hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib, qaldırılan məsələlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyin tələblərinə uyğun qısa müddətdə həll edilməsi üçün müvafiq tapşırıqlar verib. Qəbulda iştirak edən vətəndaşlar göstərilən diqqət və qayğıya görə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə minnətdarlığını bildiriblər.